İndi sizə vətən müharibəsi zamanı şəhid olmuş digər qəhrəmanımız haqqında məlumat verəcəyim. Daşqın Yaşar oğlu Rızalı 1993-cü il may ayının 27-sində Naxçıvan Muxtar Respublikasının Cufa rayonunun Yadi kəndində dünyaya gəlir. 2002-2011-ci illərdə Yadi kənd bir sayılı tam orta məktəbdə təhsil almışdı. 2011-ci il iyul ayının 1-də hərbi xidmətə başlayıb, 2012-ci il dekabr ayının 27-si hərbi xidməti uğurla başa vurub. Əsgərlikdən gəlişdən sonra bir müddət Bakı şəhərində işləmişdir. Elə bu zamanlarda da idman həvəsini itirməmiş, cüdo ilə məşğul olmağa davam etmişdir. Ailəlidir. 2017-ci il fevral ayının 17-si dövlət sərhəd xidmətində xidmətə başlamışdır. Yevlaqda 6 ay kurs keçdikdən sonra Lənkəran şəhərində 2019-cu il aprel ayından Xızı şəhərində xidmətini davam etdirib. Azərbaycan ordusunun kiçik giziri olan Daşqın Rızalı 2020-ci il sentyabrın 27-sində Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistanın işğalı altında olan ərazilərin azad edilməsi üçün başlanan vətən müharibəsi zamanı Zəncilən istiqamətində gedən döyüşlərdə iştirak etmiş və şəhid olmuşdur. Cufa rayon Yadi kənd məzarlığında dəfn olunub. Azərbaycan Respublikasının ərazi bütövlüyünün bərpa edilməsi zamanı döyüş əməliyyatlarına müxtəlif peşəkarlıqla rəhbərlik etmiş, düşmənin canlı qüvvəsini və döyüş texnikasının məhv edilməsindən fədakarlıq və rəşadət göstərmiş, vəzifə borcunu ləyaqətlə və vicdanla yerinə yetirdiyinə görə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin 2020-ci il dekabrın 15-ci il tarixli sərəncamına əsasən Rızalı Daşqın Elşad oğlu ölümündən sonra 3-cü dərəcəli vətənə xidmətə görə ordeni və Azərbaycan Respublikasının Zəncilan rayonunun işğaldan azad edilməsi uğrunda aparılmış döyüş əməliyyatlarında iştirak edərək şəxsi igidlik və şücaət nümayiş etdirdiyinə görə Azərbaycan Prezidenti İlham Əliyevin 25 dekabr 2020-ci tarixli sənədcamına əsasən Zəncilanın azad olunmasına görə medalı da təltif edilir.